meyxana ümumiyyətlə sənət kimi götürsək, çox ciddi bir sənətdir. Bəli. Amma janr olaraq bir balaca bunu axır vaxtlar aparıblar, o çox çıxardıblar şit yerlərə. Bəzi aktyorlarımız başladı buna şit davranmağa. Güya meyxanaçılar güngül adamdır, güya meyxanaçılar tərbiyəsiz adamdır. Bu mənim heç xoşuma gəlmir və buradan da səsləyib deyirəm ki, eləməsinlər. Yəni bu həqiqətən bunun dəyəri olan bir sənətdir. Buna bizim vaxtıkən ağsaqqallarımız qulaq asıb, vaxtıkən bizim sənətkarlarımız öz sambalını qoruyublar. Nizami Rəmzi ağasəm, Çıldağlar rəhmət eləsin. Bunlar elə müharibənin o vaxt çətin başlayan vaxtlarında da xalqın yanında olurlar. Biz də bu günlər əskərimizin, qazimizin yanındayıq, dövlətimizin yanındayıq. Biz yəni biz çox ciddi işlə məşğul olduq əslində, meyxanaçı olaraq. O bizim o bəzi saytlarda ki, belənçilə indi Rüfət çox düz dedi, bir nəfəri götürüb salırlar ortaya, onun başında seyirlər. O gün mən Pərviz buradan səsləyirəm, ayıb olsun. Pərviz gedib orada, lazım deyil elə şeylər eləmək meyxanada. Pərviz bir bilədən gedir. Hə, meyxanada elə şeylər eləmək lazım deyil. Biz meyxana həqiqətən, deyiləndə bizim bax folklorumuz olaraq kinomuza düşüb, tamaşalarımıza düşüb. Bunu ilə böyük dramaturqlar, Cəfər Cabbarlının özü o boyda dramaturq ilə banisi olan bir insan meyxana deyib tamaşalarına, o əsərlərinə meyxana salıb. Bu elə belə bir şey deyil, yəni hələ Aycan Alancandı məhəlləmizdə deyil. Vüqar, çox böyük burada hikmətlər var. Bu qardaşlardan başqa bir neçə insan da var ki, çox ciddi meyxana deyirlər. Böyük şairlərin əsərlərinə təxmis yaza bilirlər, nəzirə yaza bilirlər. Yəni bu əsil şairlikdir, sənət olaraq şairlikdir. Bunu səhnələrə çıxartmaq əvəzində, yüksək arenaya çıxartmaq əvəzində vermişik uşaq-uşağın əlindəki ala bunu xırdala. Kimdir günahkarını verməyin də? Bilirsən, niyə? Çox alıblar da, beləncə adamlar çox alıblar. Dərinliyinə girə bilməyənlər üzdə bulandırırlar o şeyi, bulağı. Və sizlər kənara çəkiləndə o insan... Parlayan bulaqlar var bir neçə dənə. Onların içinə girə bilmirlər, onlardan ola bilmirlər, gözləyirlər bulağın axırında bulandırsınlar, çöp salıb onu bulandırsınlar. Bəlkə ustadlar yardımcı olmurlar onların ustadlara daha peşəkar olması lazım. Ustadlara müraciət eləmək lazımdır. Ustadlara qulaq asmaq lazımdır. Ustadlara qulaq asmaq lazımdır. Əslində Vüqar çox gözəl irad bildirdi və düşünürəm ki, bu iraddan inciməz Pərviz Bülbülə də. Amma siz heç onun özünə irad bildirmişdinizmi bu barədə? Yox, neçə dəfə demişik ona. Tək o deyil axı, bir-iki nəfər də var eləncinə, ona qoşulan. Bizən, onlar biraz bunu başqa cür deyirlər. Yəni ki, bu mənim proyektimdir, bu mənim biznesimdir, bu mənim öz YouTube səhifəmdir falan. Yəni ki, mənim güya meydançam ayrıdır. Orada gedəndə o meydançada oynayan adamı da biz artıq yavaş-yavaş bu meydançaya bıraxmırıq və tamaşaçı da. Bizim xiridar da artıq onu görmək istəmir. Mən neçə dəfə görmüşəm, axır vaxtda deyirlər, Pərvizi gətirmə. Biz axşam məsələn bir yerə dəvətliyik, hansı ki bir vaxt var idi mən əsəbləşirdim, bir ilə Pərviz olmasa lazımdır özünüz, o qədər ki meyxana deyirdim, əsəbləşmirdim, bir yandan ləzzət edirdik ki, bunu da istəyirlər və bunsuz heç ümumiyyətlə meydan istəmirlər, indi amma deyirlər lazımdır, çünki gəlir orada artıq quyruq bulayır. Yolunu, səmtini dəyişir. Yəni o meydanda oynaya bilmir artıq, o başqa bir şey olur. Biz meydançadır da, orada futbol da oynayırlar, rəqbi də oynayırlar və yaxud məndən at da çapırlar. Artıb o öz janrın şeyini dəyişib, səmtini dəyişib, biz oynadığımız oyunu oynamaq istəmir, oynamır.